Dostu bu dünyada seçib taparlar. Dost düşmən seçilər, vətən seçilməz. Qayanı yonarlar, dağı çaparlar. Dağ qaya kiçilər. Vətən keçilməz. Vətəni keçilməz qala hesab edən Məmməd İsmail həm də talih şairidir. Yazıcı publisist Turan Uğur'un qələmə aldığı Eyni adlı kitabın təqdimatına yığışanlar Məmməd İsmail'in alim və şair kimi fəaliyyətindən danışdılar. Məmməd İsmail'i tanıyanlar hamı bilir ki, onun qəlbi vətən eşqi ilə döyünüb. Məmməd İsmail bütün yaradıcılığı boyunda ən çox demək, müraciət elədiyi mövzu məhz vətən olub, Azərbaycan olub. Məmməd İsmail canı ilə, qanı ilə vətənə bağlı bir insandır. Mən bu kitabı yazarkən onunla olan söhbətlərimizi, diyaloglarımızı bir araya topladım. Gündəliklərimdən çıxış eləyib məhz talih şairi Məmməd İsmail kitabını ərsəyə gətirdim. Çıxış edənlər Azərbaycan poeziyasında xüsusi yeri olan Məmməd İsmailı sözü ilə yaradıcılığı üst-üstə düşən şair kimi xarakteriz etdilər. Kitab da çox səmimi kitabdır. Məmmədlə söhbətlər, Məmmədin dostları ilə bağlı söhbətlər, onunla bağlı deməli, müxtəlif müsahibələr yer tapıb burada. Yəni, əslində xatirə roman yeni bir, başqa bir, fərqli bir janrdır. Amma əsas odur ki, o kitab Məmmədin obrazını burada canlandırır. Onun haqqında bir dolğun təsəvvür yaradır. Həm şair kimi, həm insan kimi, həm onun keçdiyi yol haqqında burada geniş məlumat var. Sonda şairin qızı İntizar İsmail ailəsi adından tədbir iştirakçılarına minnətdarlığını bildirdi. Könül Rəhim Fərid Ələkbərli, Səhər Çağı.